araqlıdır. Qadınların rəğbətini qazanmış özünü müdafiə rubrikasında bu gün hansı fəndlər nümayiş olunacaq? Nə qədər təhlükəsiz şəraitdə yaşasaq da, heç bir e, neqativ hadisədən biz sığortalanmamışıq. E, belə ki, özünü müdafiə etmə bacarığı sizin üçün daim müsbət bir haldır e, və sizə kömək olacaqdır. Belə ki, bugünkü buraxılışımızda sizə göstərəcəyimiz növbəti fənd ayaq zərbəsindən e, müdafiəni e, izah edəcək və çalışacağıq ki, sizə ayaq zərbəsindən müdafiənin bir neçə üsulunu göstərə bilək. Əgər rəyib ayaq zərbəsi ilə bizə xəsarət yetirmək istəyirsə bu formada biz qarşısında dayanmırıq. Çünki ayaq zərbəsi güclü olsa, bizim qabrğamızı və bu nahiyəni sıradan çıxarda bilər. Ona görə biz e, hücum xəttinin qarşısında durmamalıyıq və əlimizlə də bu formada ayağı götürməli deyilik. Çünki güzdlü zərbə bizim qolumuzu da, dirsəyimizi də sındıra bilər və güzdlü xəsarət yetirə bilər. Ona görə biz ayaq zərbəsindən əks istiqamətə gəldiy hücumun əks istiqamətində yayınmalıyıq. Və bunu edərkən əlimizlə də rəqibin ayağını tuturuq və özümüzə doğru geri çəkirik ki, bir ayağı üzərində qalan rəqib tarazlıqdan çıxsın. Göstəririk. 1 və 2. Və bundan sonra rəqibi yerə yıxdıqdan sonra Sol ayağımız, demək, ə, rəqibin sol ayağının üzərində olur formada. Yerə doğru sıxır ki, ə, qarşı tərəfdəki şəxs tərkənə bilməsin, zərasılaşsın və sol əlimizlə ayağını tam olaraq cisnəmizdə götürürük, sıxırıq möhkəm formada bədəlimizə, bədənimizi düz açırıq və sağa doğru buruluruq. İndi isə sizə bir sıra fərqli formada da ayaq zərbələrindən müdafiə üsullarını göstərmək istəyirəm. Kəsterbiz peşəkar məşqçilər olaraq çalışırıq ki, münaqişələrə daxil olmayaq, neqativ hadisələrlə üzləşməyək və belə bir hal baş verdiyində çalışın həmin yerdən uzaqlaşın. Yalnız və yalnız son zərurət halında özünü müdafiə zəminində özünü müdafiə texnikalarını tətbiq edirik.